Az önce izlediğiniz videoda biz Python programlaştırma dilinin DJI TelloPy kitabhanasından istifade ederek Tello drone'una program yazmıştık. Bu videonu çekmekte maksadımız o videonu müzakere etmek değil. O videonun necə hazırlandığını ve esas da onun kod tarafını görmek için ben böyle bir size video hem hazırladım. Python'un quraşdırılmasını, hem PyCharm'ın quraşdırılmasını, hem de uygun kitabxanalarının yerine yerleştirilmesini ve hemçinin de bir tane prototip kod yazacağım ki siz onun üzerinde değişikliği eləyerek artık öz kodlarınızı yığa biləcəksiniz. Böylelikle, gəlin başlayaq. Python'u ve PyCharm'ı yükləmək için ilk önce Google Chrome'a daxil olmak lazımdır. Google Chrome'a daxil olduqdan sonra sadece download Python ve download PyCharm yazırsınız. Download Python yazdığınız zaman buradan birinci çıkan python.org saytına daxil olursunuz. Burada sarı hissə var. Download Python 3.10.2 bunu vurursunuz, yüklənir. Sadece benim kompüterimdə hal-hazırda Python belə deyək, quraşdırılmamış şəkildə mövcud olduğu için ben bunu vaxt itirmək için bir daha yükləməyəcəm. PyCharm'ı yükləmək için de eyni qaydada download PyCharm bu dəfə yazırsınız. PyCharm'ı da buradan yükləyirsiniz. PyCharm bir ID'dir. Yəni siz bunu yükləməsəz də olar, ama işiniz xeyli çətin olur. Çünkü PyCharm sizin yazacağınız kodlara düzəlişlər eləyir, sizə bəzi köməklikler göstərir. Ona göre PyCharm mühitində Python işletmek daha güzeldi, daha rahatdır. Buradan community versiyasını yükləyəcəksiniz, bu qara hissəni. Bunu yükləməyin. Bu çünkü belə deyək də professionaldır və pulludur. Bizə lazım olan budur. Hər ikisi proqramı kompüterinizə indirdikdən sonra indi gəlin mən sizə yükləmə əməliyyatlarını göstereyim. Mən bu faylların hər ikisini öncədən yükləyib flashkartda saxlamışam. İlk öncə Python'un quraşdırılması ilə başlayaq. Fayl bu şəkildə hansısa bir papkada, misal üçün Zagruska papkasında olanda üzərində iki dəfə klikləyirsiniz. Bu zaman belə bir təklif gəlir sizə. Burada deyir ki install now, bir də customize installation. Bizə install proqram yüklənir. Python. Bu Python proqramı kompüterimizə yüklənib bitəndən sonra biz PyCharm'ı da yükləməliyik. Çünki dediyim kimi Python tək başına sadəcə bir dildir və bu dili istifadə etmək üçün, yəni rahat istifadə etmək üçün bizə PyCharm kimi bir gözəl ID lazımdır. Düzdür, Python'un özündə ID'si var, ama PyCharm daha gözəldir. Deməli, buradan close vurursunuz, bu pəncərə bağlanır. Python artıq var bizdə. İndi isə gəlin PyCharm'ı yükləyək. Üzərində iki dəfə vurursunuz PyCharm'ın. Belə proseslər gedir. Verifying installer proses gedir və mən bu proses gedənə qədər sizə Python, PyCharm və bir də DJI TelloPy'ın fərqini izah eləmək istəyirəm. Burada bayaq dediyimiz qayda ilə iş görürsünüz. Dediyimiz kimi burada next vurmalıyıq. Next'dən sonra proqramın yerini istəyir. Yenə də next vurun. Və burada isə siz sonluqları .py olaraq yaratmasını qəbul edin. Və buradan özü üçün project folder yaratmasını və bir də community editor'ı açmağını icazə verin və digərini verməsəz də olar icazə. Next deyək buradan. Buradan da install deyək və bu başlasın yükləməyə. Dediyimiz kimi Python bir proqramlaşdırma dilidir. Necə ki HTML, Java, JavaScript, C++ kimi dillər var. Python'da bir dildir. Və digər dillərin içərisində ən asanı və ən rahatı Python'dur. Misal üçün mən Python'u bir ayın içərisində öyrənmişəm və sonda yekun imtihanda, yəni sertifikat imtihanda mənə təqdim olunan 30 sualın 29-una düz cavab verə bilmişəm. Yəni burada 30 sual deyəndə test sualı düşünməyin, məsələ düşünün. Əgər mən bunu bir ay ərzində bu səviyyədə öyrənə bilmişəmsə, siz də bunu istədiyiniz vaxt öyrənə bilərsiniz. Təbii ki, məndə ingilis dil var, biraz avantajlarım var və s. amma yəni siz də mənim kanalımdakı videolardan və ya ümumiyyətlə sevdiyiniz kanallardakı videolardan istifadə edib bu işi çox tez zamanda öyrənə bilərsiniz. Python dili niyə öyrənmək lazımdır? Ən azından ona görə öyrənmək lazımdır ki, Python'un çoxlu sayda modulları var. Modul nədir? İndi birazdan danışarıq. Gəlin davam edək. Burada deməli bu pəncərə açılanda Run PyCharm Community Editor var. Buradan bunu vurursunuz. Ondan sonra da finish deyirsiniz və PyCharm'ınız yüklənir, bitir. Və burada aşağıda düşür bu. İndi sizin proqram tipinizə görə bəlkə də bura düşməyə bilər. Buradan gəlirsiniz, bunu bir dənə aşağı çəkirsiniz bütün siyahını. Ondan sonra təsdiqləyirsiniz və continue deyirsiniz. Və bundan sonra artıq PyCharm sizin kompüterinizdə açılır. Və bundan sonra artıq başlayır bizim işimiz.
İndi sonda dediğimi bitireyim. Niye Python'u herkes öğrenmelidir? Çünkü Python'un küllü miqdarda modullar var. Modul nədir? Əgər Python bir dildirsə, modul bu dilin ləhcələridir. Yəni misal üçün əgər bir Amerikalı Azərbaycan dilini öyrənirsə, o talışla danışa bilməz ya da ləzgi ilə danışa bilməz. Çünki ləzgi və talış dilləri Azərbaycan dilinin daxilində müəyyən bir qruplardır və bu qruplar üçün ayrıca dil biliyi olmalıdır həmin adamın. Bu da belədir. Misal üçün siz Python'u bilirsiniz deyə Python'dan birbaşa drona kod yaza bilməzsiniz və ya Python'dan birbaşa misal üçün mikrobitə kod yaza bilməzsiniz. Bunun xüsusi modulları var və siz o modullardan da xəbərdar olmalısınız. Hansı ki biz bu video ərzində sizi Telopay modulundan, yəni DJI Telopay modulundan xəbərdar eləyəcək və o modulu artıq istifadə edə biləcəksiniz. Bunlar haqqında da məlumat verəndən sonra biz başlayırıq. Bu proqrama daxil olduqdan sonra New Project var. Bu New Project'i vurursunuz. Burada heç nəyə dəymirsiniz və Create vurursunuz və proqram işə düşməyə başlayır. Bir qədər gözləyirsiniz və burada sizə təkliflər gələcək. Bu tiplər əslində yaxşıdır. Mən tam bağlamağınızı məsləhət görmürəm. Çünki hər dəfə siz proqramı açanda yeni bir məsləhətlə qarşılaşacaqsınız. Mən hər dəfə bunu close eləyirəm. Siz də close eləyin, qalsın belə. İndi isə əsas məsələ bu kitabxananı çağırmaqdır. Dediyimiz kimi dili yüklədik, amma kitabxana yoxdur. Gəlin ilk öncə proqramın işləyib işləmədiyini balaca bir kod üzərində yoxlayaq. Məsəl üçün belə bir sadə kod yazaq. For i in range 1 deməli tutaq ki 10 sonra burada 2 nöqtəmizi ataq sonra da yazaq print deməli i. Gəlin görək bu kod run eləyirmi? Enter. Run etdirmək üçün proqram bir neçə yol var. Yuxarıda play işarəsi var. Burada bundan istifadə edə bilərsiniz. Sağ düyməni vura bilərsiniz. Buradan run main çıxar. Bundan istifadə edə bilərsiniz. Və ya klaviaturanızdan shift, control, F10 kombinasiyalarını vura bilərsiniz. Bu zaman da proqram run olunar. Mən klaviaturadan seçdim. Bəli, proqramımız işləyir. Hər şey qaydasındadır. Sadəcə mən burada üslub olaraq bəzi şeyləri dəyişdirəcəm. Çünki öz iş mühitimi rahatlaşdırmaq üçün. Siz də bunları özünüz eləyə bilərsiniz. Misal üçün, mən istəyirəm ki, kodlarımın nəticələri sağ tərəfdə görünsün. Burada deməli, move, bu şəkildə seçirsiniz, top right. Bəli, bax, beləcə bir pəncərə açıldı. İndi isə əsas məsələ bu ləhcə dediyimiz kitabxananın çağırılmasıdır. Kitabxananı çağırmaq üçün biz ilk öncə fayl menüsünə daxil oluruq. Fayl menüsündə settings bölməsi var, settingsə daxil oluruq. Settingsdə burada deməli, project, Python project daxil olursunuz. Bundan sonra yuxarıda Python interpreter var. Buradan daxil olursunuz interpreterə. Və burada mövcud interpreterlər 3 dənədir və mən yenisini əlavə eləmək istəyirəm. Plus işarəsini vururam. Bu hissəni yerinə yetirəndə kompüteriniz internetə mütləq qoşulu olmalıdır. Çünki çox olub ki, şagirdlərimiz alınmır deyiblər. Yaxınlaşanda görmüşəm ki, kompüter internetə qoşulu deyil. Ona görə bu məsələyə fikir verin. Deməli, DJI-Telopay adında bir modul var. Biz bu moduldan istifadə edirik. Bu DJI Telopay modulunu install package vurursunuz və package install olunur. Bundan sonra burada bu modulun yaradıcısının e-mailini görə bilərsiniz və bir də həmin yaradıcının sizə verdiyi kitabxananı görə bilərsiniz. Gəlin bu kitabxana ilə tanış olaq proqram paketi yüklənənə qədər. Burada bir kitabxana görürsünüz. Bu kitabxanada deməli GitHub üzərində yerləşdirilib. Burada siz basic kodlar görə bilərsiniz. Yəni proqram necə işləyir, necə kodlar yazmaq lazımdır, müəllif haqqında məlumatlar və bəzi faydalı əlavələr buradan görə bilərsiniz. Yəni burada yükləmə qaydaları falan da verilir. Bizim ümid edirəm ki, proqramımız yüklənir. Baxın, burada yazdı. Package installed successfully, yəni paket uğurlu şəkildə yüklənibdir. Artıq paketimiz var. Paketin olub-olmadığını hardan bilirəm? Bayaq yoxladığım kimi settingslərə daxil oluram və buradan baxıram, görürəm ki, burada yeni bir package var. DJI Telopay modulu və burada artıq modulumuz var. İndi moduldan necə istifadə edəcəm? Moduldan istifadə eləmək üçün ilk öncə modulu proqram daxilinə import etməlisiniz. Proqram daxilinə modulu import etmək üçün yazırsınız ki, from, deməli, DJI Telopay özü çıxır, import. Burada yazılışa fikir vermək lazımdır. Import Tello. Deməli, özü çıxdı onun da. Tello-dan sonra da belə yazdınız və buradan Enter vurduq. Düşdük yeni sətrə. Hələ ki, bunun göy olmağı
bir problem değil. Çünkü biz telonu heç bir nəyəsə mənimsətməmişik. İndi burada bir ad verirəm. Mən bunun adını drone verirəm. Məsəl üçün siz bunun adını öz adınızı da verə bilərsiniz. Drone bərabərdir Tello və vektorza açıb mötərzə bağlayırsınız. Bundan sonra kod aktivləşir. Və artıq siz drone-a əmrlər göndərə bilərsiniz. Burada drone yerində nə yazdığım əhəmiyyətli deyil. Məsəl üçün mən burada valide yaza bilərəm. Məsəl üçün öz adımı da yaza bilərəm. Yəni siz də öz adınızı yaza bilərsiniz. Məsəl üçün mən drone yazdım ki, sizə də aydın olsun. Bəli, drone-umuzu mənimsətdik. Ondan sonra drone-a əməliyyatlar, yəni əmrlər vermək lazımdır. Drone-a əmr vermək üçün sadəcə drone yazırsınız və ardınca nöqtə qoyursunuz. Burada bir sorun var. O drone-u böyük hərflə yazmışam deyə kiçik hərflə yazdığım drone-u götürmür. Bir dəqiqə indi götürəcək. Bəli, burada böyük kiçik hərflərin də çox böyük əhəmiyyəti var. Drone nöqtə. Drone nöqtə yazan kimi artıq bizə deyir ki, siz bu drone-la hansı əməliyyatları icra etməyə çalışırsınız. Baxın, burada cürbəcür əməliyyatlar var. Məsəl üçün, drone nöqtə connect deyirəm. Yəni, drone-a bağlan. Bu əməliyyatı hər zaman etməlisiniz. Çünki bu əməliyyatı etməsəniz, sizin maşınınız bağlanmır. Yəni, bağlanmır. Məsəl üçün, mən burada ilk öncə drone-a bağlan dedim. Burada qeyd edirəm, drone-a bağlan deyə. Comment olaraq, drone-a qoşul yazaq. Qoşul. Bəli, bu drone-a qoşulmadı. Bundan sonra drone-a qoşulduqdan sonra istəsəniz drone-un bateriyası haqqında məlumat ala bilərsiniz. Bu zaman drone.getBattery belə yazırsınız. Bu zaman drone-un bateriyası haqqında məlumat alırsınız. Bunu da neynədik? Bateriyanı göstər. Bateriyanı göstər. İngilis hərfləri qarışır bizim hərflərə. Bateriyanı göstər deyirsiniz. Və düşürsünüz aşağı, bu ikisindən sonra bir boş sətir qoyursunuz və dronunuzu qaldırırsınız. Yazsınız ki, dronu yerdən qaldırırsınız. Nöqtə take off. Take off. Bəli, dron nöqtə take off. Take off-u da verdiniz, artıq dron göydədir. Bundan sonra biraz boşluq qoyursunuz. Ondan sonra yazsınız ki, dron nöqtə land. Bu nə deməkdir? Dronu yendir. Əgər bu proqramı mən hər hansı bir dronla işə salsam, bu dron sadəcə olaraq bateriyası haqqında məlumatı mənə bura göndərəcək. Bu bir ekranda görəcəm bu məlumatı yan ekranda. Və ondan sonra drone qalxacaq, bir müddət havada gözləyəcək, bir stabil nöqtədə. Ondan sonra drone inəcək. Yaxşı, bəs davamını necə yaza bilərik? Yəni, bu kodların davamını. Burası çox asandır, həddən artıq asandır. Sadə ingilis diliniz varsa bütün kodları yaza bilərsiniz. Bir dənə bir şeylər göstərim, ondan sonra hər şey aydın olsun. Təsəvvür edin ki, biz hər hansı bir dronu yerdən qaldırıb, misal üçün, irəli verib, bir də geri qaytarıb həmin nöqtədə yendirmək istəyirik. Bu zaman başlayırıq, yazırıq ki, dron nöqtə, move, buradan forward, irəli get, move forward. Nə qədər gedəcəyini santimetrlə yazsınız. Misal üçün, mən 1 metr yarım getməyini istəyirəmsə, 150 santimetr yazıram, 150 santimetr get, sonra yazıram ki, dron nöqtə, hələ döndərmək lazımdır bunu. Rotate clockwise və counterclockwise. Bunları bir dənə izah edeyim. Deməli, bunu başa düşmürsünüzsə, qol sağdığınızı götürün və dronun kamerası onun üst tərəfidir, bilirsiniz. Həmin o kamerasına 12-ni yönəltməklə dronun üstündən baxın. Əgər clockwise deyiriksə, bu ingilis dilində saat əqrəbi istiqamətidir. Yəni, dronun yerindən baxanda bu sola uyğun gəlir, yox, sağa uyğun gəlir. Əslində, dronla arxa-arxaya durmuşsunuzsa, daha doğrusu dronun üstündə durmuşsunuzsa, belə deyək, o sizdə sağa uyğun gəlir, yəni saat əqrəbinin hərəkət istiqamətinə və counterclockwise isə saat əqrəbinin əks istiqamətinədir. Bu döndərmə məsələsində fikir verin, çünki xüsusilə parkur içərisində dronu hərəkət etdirsinizsə, bu döndərməni səhv qoyanda dronunuzu ora-bura çox rahat çırpa bilərsiniz. O məsələyə fikir veririk. İlk öncə drone nöqtə clockwise, yəni saat əqrəbi istiqamətində mən bu dronumu döndərirəm. Burada neçə dərəcə dönəcək? Geri qaytaracamsa, təbii ki, 180 dərəcə dönməlidir ki, bu dronu geri qaytara bilim. Amma belə səhvlər eləməyək. Dronu 180 dərəcə ilə geri qaytarırıq. İndi bir də sadəcə yenə də move forward, yəni bu irəli getmə əməliyyatını Ctrl-C, Ctrl-V. Yəni bu kod drona neynədir? Drone qalxdı. Dron irəli getdi 1 metr yarım, sonra 180 dərəcə saat əqrəbi istiqamətində döndü və sonra da geri gəldi, düşdü. İndi bu kodu əgər mən RAM vursam, indi hal-hazırda mən evdəyəm, dron evdə deyil, sistem mərkəzimizdədir. Ona görə də mən bunu əgər RAM vursam, heç bir şey olmayacaq, çünki drona qoşulmuyor. Misal üçün, RAM, proqram,
Allow access, deyir, Wi-Fi falan icazə verirsinizmi? Veririk, proqramı təzə yüklədiyim üçün belə olur. Baxın, burada görün nələr yazır. Deməli, biz deyir, drone-a əmir göndərdik. Baxın, Telo install was installation, send command, command göndərir, yəni əmir göndərdi, amma drone-dan respond yoxdur. Yəni, o qədər göndərdi və respond almadı, ona görə də proqramı error olaraq bağladı. Və belə bir sadə bir şey. Və bundan sonra artıq siz özünüz, yenə deyirəm, basic ingilis diliniz varsa, bunların hamısını özünüz kəşf edib öyrənə bilərsiniz. Sadəcə olaraq drone yazın, nöqtə qoyun, bundan sonra açılan bu kitabxananı yuxarı aşağı eləyin və buradan irəli, geri, qabağa hamısını bir-bir belə deyək də, öyrənin. Və mən hər ehtimala qarşı bu videonun açıqlama bölməsinə belə deyək də, bir fayl yerləşdirmiş olacağım və həmin faylın içərisində siz bu kodların mənalarını tapa biləcəksiniz. Yəni, hər bir kodun mənasını. Bir də əgər dronunuzun üstündə belə deyək də, əlavə sensorlar varsa, bu proqramla siz onun üzərində misal üçün əlavə işlər də görə bilərsiniz. Misal üçün bu akselerometr, barometr, yəni havanın təzyiqi və vəsairəni də buradan götürüb ona uyğun da işinizi qura bilərsiniz. Burada ümumiyyətlə çox şey var, yəni həddən artıq maraqlı bir şeydir. Amma təəssüflər olsun ki, bizim istifadə etdiyimiz Tello-nun texniki imkanları bütün bunları qarşılamağa bəzi hallarda imkan vermir. Sizə uğurlar arzulayıram və sonda qeyd edirəm ki, kanalımızda Python proqramlaşdırma dilini öyrənmək üçün dərslərimiz mövcuddur. Yəni, ən azından siz bu videonu izləyəndə mövcud olacaq. Belə deyək, Python proqramlaşdırma dilini öyrənin, çünki çox asandır və çox funksionaldır. Yəni, bir çox işlər görməkdə sizə kömək olacağına inanıram. Yəni, təkcə drone proqramlaşdırmaq üçün deyil, bir çox praktik məsələlərdə həll edə bilərsiniz Python dili ilə. Belə, diqqətiniz üçün təşəkkür edirəm. Növbəti videolarda görüşənə qədər deyirəm. Hələlik.